Dolu hakkında malumat. Dolu dönemi ve ya gayri düzgün formalı buz hissəciyi olub diametri 5-50 mm bəzən daha büyük ölçüdə ola bilir. Ölçüləri 130 mm'dan 1 kilograma qədər olan dolu dənələrində rast gəlmək mümkündür. Dolu dənələri 1 mm'dan az qalınlığına malik olmayan şəffaf buz qatlarından ibarətdir. Dolu adətən ilin isti dövrlərinə sıx toplanmış bulud topasını yağır. Düşən dolu qatı bəzən bir neçə santimetre çatır. Dolunun yağma müddəti isə bir neçə dəqiqədən yarım saat qədər çəkir. Əsasən yağma müddəti 5-10 dəqiqə, bəzi hallarda isə 1 saat qədər çata bilər. Dolu dənələri həddən artıq soyulmuş buludda təsadüfi olaraq donan ayrı-ayrı damcıları yaranması nəticəsində meydana gəlir. Sonra da bu damcılar onların toxuşan digər donmuş dənələr hesab ilə ölçülər almağı başlayır.